Bakıda qonşusunun evini öz evi kimi təqdim edərək satışa çıxaran şəxsə açılmış cinayət işi üzrə məhkəmə prosesi başa çatıb. Qafqaz Info məlumat yayıb ki, Nərimanov rayon məhkəməsində keçirilən prosesdə 1978-ci il təvəllüdlü İlqar Hacıyev cinayət məcəlləsinin 178.2.4-cü maddəsi ilə təqsirləndirilib. Məlum olub ki, İlqar Sabunçu rayonunun Bakıxanov qəsəbəsində yerləşən kompleksdə 2-ci mərtəbədəki mənzildə yaşayıb. 2021-ci ildə yuxarı mərtəbədən su sızdığı üçün ev sahibi ilkin mənzilini açarını İlqara verib və hər hansı problem yaranarsa dərhal müdaxilə etməsini xahiş edib. Bundan sonra İlqar qonşusuna məxsus evi sataraq pul əldə etmək qərarına gəlib. Bu məqsədlə o, bir neçə nəfərə 60 min manata təmirsiz mənzil satdığını deyib. Bir neçə gün sonra Oktay adlı şəxs həmin evi oğluna almaq istədiyini bildirib və İlqarla əlaqə saxlayaraq oraya gəlib. Mənzildə olarkən tərəflər 58 min manata razılaşıblar. İlqar evdə bəzi kommunal problemlərin olduğunu, həmçinin çıxarış əldə edilməli olduğunu deyib və Oktaydan ona etibarnamə verməsini xahiş edib. O, 58 min manatın 20 minini dərhal 30 min manatın çıxarış əldə edilərkən, yerdə qalan 8 min manatını isə 8 ay ərzində hər dəfə 1000 manat olmaqla verilməsinə razılaşıb. Tərəflər Nərimanov rayonu ərazisində görüşərək notariusda İlqarın adına etibarnamə veriblər. Həmin vaxt mənzilin saxta sahibinə 20 min manat ödənilib. Lakin daha sonra dələduzluq əməlinin üstü açılıb və Oktay Məmmədov polisə müraciət edib. Məhkəmədə İlqar Hacıyev törətdiyi əməli etiraf edib. O, əldə etdiyi 20 min manat pula avtomobil ehtiyat hissələri aldığını deyib və imkanı olmadığı üçün vəsaitin 2000 manatını geri qaytardığını bildirib. Zərər çəkən tərəf isə İlqara verdikləri puldan 18 min manatın hələ qaytarılmadığını bildirib və ondan şikayətçi olub. Nərimanov rayon məhkəməsinin 10 may tarixli hökmü ilə İlqar Hacıyevə 2 il həbs cəzası verilib. Atırdılar ki, bu bizlik deyil. Çünki haram yiyib, haram işə əl qatıb, haramlıq edib. Bu dəqiqə hal-hazırda bilmək olmur. Bu haramdır, halaldır. İndi bu dəqiqə halal deyilən yoxdur. Halalı qoysaq tərəziyə, haramı da qoysaq. Haram yuxarıda dayanır, halal gəlir, inir, düşür, torpaqda yerdə dayanır. Necə bu kişinin mənzilini satmaq olar? Qonşu sənə etibar edib, evinin açarını sənə verib. Və qonşu qonşuya nə göndər lazımdır? Deyir, uzaq qohumdan yaxşı qonşu. Deyir, qohumu tapana, atama, anamı tapana qədər qonşun yaxındadır. Qapısını döyürsən, zəngini vursan, həmən sənin harayıva çatır. Yaxşı, bu qonşu sənə inanıb, evinin açarını verib, evinin qapısını açmağa icazə verib. Sən onun yataq otağına girəsən, qonaq otağına girəsən, nə bilim, mətbəxinə girəsən. Bunu mu etmək lazımdır? İnsanlar, biz niyə görə bu qədər harama meyilliyik? Demək olar, ölkəmizin 80% harama meyillidir. Hər şeydən bu mənimdir, bu mənim olmalıdır. A kişilər, bu başqasınınsa bu sənin necə ola bilər? Necə ola bilər? Sən cəmatın, kişinin, vətəndaşın, qonşunun mənzilini satmışsan, pulunu da almışsan. Mənim maşına ehtiyacım vardı, mənim maşının ehtiyatlarına ehtiyacım vardı, mənim çörəyə ehtiyacım vardı. Sən ac olsaydın, susuz olsaydın, demək olardı ki, sən açsan. Axı, sən özünə maşın almaq istəyirsən, nə bilim, sən də bir oliqarx həyat yaşamaq istəyirsən, nə bilim, bir zədəgən həyat yaşamaq istəyirsən, gedib qonşunun mənzilini satırsan. Ona görə ayıq olun, hər bir vətəndaş, hər bir azərbaycanlı qonşulara açarınızı verməyin. Bu birinci deyil, bu sonuncu deyil. Dəfələrlə belə faktın şahid olmuşum, belə hadisənin şahid olmuşum. Məndən bu qədər, Sara Səfran Bahadurlar.